Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Deyin biz Allah'a bizə nazil olana İbrahimə, e, İsmailə, e, İshaka, Yaquba və onun nəslinə nazil olana Musa və İsayə verilənlərə, özlərinin Rəbbi tərəfindən peyğəmbərlərə verilənlərə iman gətirdik. Biz onların arasında fərq qoymuruq. Biz yalnız ona təslim olanlarıq. Yoxsa siz İbrahimin, İsmailin, İshaqın, Yaqubun və onun nəslinin Yəhudi və Yahud Haçpərəst olduğunu deyirsiniz. Bəki, De siz daha yaxşı bilirsiniz, yoxsa Allah Allahın onlara nazil etdiyi şəhadəti gizlədən kimsələrdən daha zalim kim ola bilər? Allah sizin etdiklərinizdən xabersiz deyildir. Həqiqətən Səfa və Mərvə Allahın qoyduğu nişanələrdəndir. Kim müqəddəs evi həcc və ya umrə niyyəti ilə ziyarət edərsə, bunları təvaf etməsində ona heç bir günah olmaz. Kim yaxşı bir iş görsə, bilsin ki Allah şükrün əvəzini verəndir. Biləndir. Demə ki biz Allah'a bizə nazil edilənə İbrahimə, İsmailə, İshaqa, Yaquba və onun nəslinə nazil edilənlərə, Musaya, İsaya və peyğəmbərlərə öz Rəbbi tərəfindən verilənlərə iman gətirdik. Biz onların heç birinin arasında fərq qoymuruq. Biz təkcə ona təslim olanlarıq Biz Nuh'a və ondan sonraki peyğəmbərlərə vəh etdiyimiz kimi sənə də vəh etdik Biz İbrahimə, İsmailə, İshaka, Yaquba və onun nəslinə, İsaya, Əyyuba, Yunusa, Haruna və Süleymana da vəh etdik Davuda da zəbəru verdik. İsmailə, Əliyəsəni, Yunusu və Lutu da. Hamısını aləmlərdən üstün etdik. Qoca vaxtımda mənə İsmaili və İshaqı bəxş edən Allah'a həmd olsun. Həqiqətən Rəbbim duaları eşidəndir. İsmaili, İdrisi və Zülkifl də yadısan. Hamısı səbr edənlərdən idilər. O böyüyüb atası ilə bərabər çalışmaq həddinə çatdıqda İbrahim dedi: Oğlum, yuxuda gördüm ki, səni qurban kəsərəm. Bax gör nə düşünürsən. O dedi: Atacan, Sənə buyrulanı yerinə yetir. Allah qoysa mənim səbrlilərdən olduğumu görəcəksən. Hər kəsi Allahın əmrinə tabe olduqları və İbrahim onu üzüstə yerə yıxdığı zaman biz onu çağırıb dedik: "Ey İbrahim, artıq sən yoxunu təsdiq etdin. Biz yaxşı iş görənləri belə mükafatlandırırıq. Həqiqətən də bu açıq-aydın bir imtahandır. Biz onun əvəzinə böyük bir qurbanlığı fidyə verdik. Sonradan gələnlər arasında ona gözəl xatirə qoyduq. İbrahimə salam olsun. İsmailə Əl-Yəsəyi və zülf tifli də yada sal onların hamısı ən yaxşı kimsələrdəndir